Qarşıdan yay mövsümü gəlir. Bu fəsil xüsusən də açıq havada yaxınlarla əylənmək üçün ideal zamandır. Amma bu vaxt həm də qida yolu ilə keçən bakteriyaların yetişməsi üçün şərait yarana bilir. Qida mənşəli problemlərdən qorunmaq üçün əksəriyyətimizin istirahət məqsədi ilə üz tutduğumuz məkanlardan biri olan çimərliklərdə də bəzi qayda və məsləhətlərin icrası mütləqdir. Bəs görəsən şəhər əhalisi çimərliklərdə hansı qaydalara riayət edirlər? Çimərliklərdə qida təhlükəsizliyinə riayət etmək üçün hansı qaydalara əməl edirsiniz? Çalışırıq ki, evdən apardığımız qidaları aparaq orada. Gigiyena qaydalarına uyğun olaraq orada yeyək. Və işıq düşür, gün düşür, qida xarab olur, ev aparmayaq onu, zəhərlənmə olmasın. Əsasən də uşaqlarla getdiyimizə görə buna çalışırıq, əməl eləyək. Əsasən özümlə su götürməyi üstün tuturam, çünki dənizdə bilirik içməli su yoxdur. Adətən istifadə etdiyim qabları ikinci dəfə istifadə etmirəm, çünki qida qəbul etdiyimiz zaman zəhərlənmələr ola bilər. Qida ilə yoluxan xəstəliklər çox vaxt çirkli əllərdən bulaşdığı üçün öncə gigiyena qaydalarına riayət etməliyik. Necə deyərlər, qida təhlükəsizliyi əllərin düzgün və təmiz yuyulmasından başlayır. Bununla yanaşı içməli su istifadə edərkən də diqqətli olmaq tövsiyə olunur. Getdiyiniz məkandakı göl və ya dəniz təhlükəsiz görünsə də, unutmayın ki, bakteriya və viruslar açıq gözlə görünməyəcək qədər kiçikdir. Eləcə də qab-qacaqların təmizliyinə də önəm verilməlidir. Bütün bunlar üçün öncədən özünüzlə təmiz su gətirməyiniz yaxşı olar. Yay əyləncələrinə, çimərliyə gedərkən yaxşı olar ki, yanınızda soyuducudan istifadə edəsiniz. Xüsusilə də tez xarab olan süd və süd məhsulları, ət məhsulları, eləcə də doğranmış meyvə və tərəvəzləri məhz həmin soyucularda saxlamaq tövsiyə olunur. Digər tərəfdən soyuducuda qida məhsullarını yerləşdirərkən də diqqət etmək lazımdır ki, birbaşa çiğ məhsullarla istehlakı hazır məhsullar bir-biri ilə təmas etməsin və soyucunun qapağını çox açıb bağlamaq, eləcə də uzun müddət açıq saxlamaq olmaz, çünki tərkibindəki temperaturun artmasına səbəb olar və bu tip soyuducuları birbaşa günəş şüalarının altında saxlanılmamalıdır. Yay istirahətləri zamanı ən önəmli məsələlərdən biri də qida seçimidir. Bu zaman hazırlanması mürəkkəb olmayan və dağılmayan qidalara üstünlük verilməlidir. Tez xarab olan yeməklər 2 saatdan çox açıqda qalmamalıdır. Əti bişirildikdən sonra servis edənə qədər isti saxlayın. Bu yeməyi qril rəfinin yanına qoyaraq təmin edə bilərsiniz. Yemək yediyiniz yerə palas və ya dəsmal sərərək qumsuz bölgə yaratmağa çalışın. Qida məhsullarının keyfiyyəti və təhlükəsizliyi təminatı turizm obyektlərinin ilk öhdəliklərindən sayılır. Müəssisənin bütün otaqlarında mütəmadi dezinfeksiya işləri aparılmalıdır. Yeməklər hazırlanarkən lazımi temperatur dərəcəsinə qədər bişirilməlidir. Bütün deyilən qaydalara riayət etməklə sağlam qidalanaraq dincəlməyə və əylənməyə davam edə bilərsiniz.